Azərbaycan uşaqların cinsiyyət seçiminə görə dünyada birinci yerdədir. Bu barədə Qadın və Uşaq Hüquqları üzrə qanunvericiliyin təkmilləşdirilməsi, mövcud vəziyyət və yeni çağırışlar mövzusunda parlamentdə keçirilən ictimai dinləmə zamanı məlumat verilib. Toplantıda xanımların erkən yaşda ailə qurmağa məcbur edilməsi, zorakılığa məruz qalması kimi faktlara diqqət çəkilib. Azərbaycan uşaqların cins seçiminə görə dünyada birinci yerdədir. Statistikanı parlamentdə BMT-nin Əhali Fondunun baş müşaviri Fərid Babayev açıqladı. Çıxışında qeyd etdi ki, ölkəmiz 2021-ci ildə selektiv aborta görə birinci yerdə olan Çini üstələyib. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova isə qadın zorakılığına diqqət çəkdi. Bildirdi ki, qadınların hüquqlarının qorunması istiqamətində məhdudiyyət yaradan amillər aradan qaldırılmalıdır. Erkən yaşda nəyəsə məcbur edilməməlidir. İstər ailə qurmağa, istər hansısa başqa istismar tərəfini özündə əks etdirən hərəkətlərə məruz qalmamalıdır. Dövlətin bu məsələdəki siyasi iradəsi baxımından, həm də nəticələr baxımından bir sıra ölkələrdəki statistikadan bizim statistikalarımız daha uğurludur və daha müsbətdir. Amma bizim heç birimizin inkar etmədiyimiz və istisna etmədiyimiz istiqamətlər də var ki, onlar bizim hər birimizi narahat edir. Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Millət Vəkili Zahid Oruc bildirdi ki, icbari tibbi sığorta proqramları çərçivəsində qadın və uşaqların səhiyyə əlçatanlığı paketinin gücləndirilməsi də zəruridir. Məişət zorakılığının qarşısının alınması ilə bağlı mötəbər məlumat bazasına çox ciddi ehtiyac duyulur. Bu ətrafda da nə şişirtmələrə, nə də məlumatların gizlədilməsi əsasında bu məsələnin diqqətdən kənarda qalmasına yol vermək olmaz. İctimai dinləmədə qızların erkən yaşda nigaha girməsi ilə bağlı mövzu fikir ayrılığına səbəb oldu. Millət vəkili Tahir Kərimli hesab edir ki, bəzi situasiyalarda qızlara 17 yaşında ailə qurmağa icazə verilə bilər. Deputat Razin Nurullayev isə bildirdi ki, qızların erkən yaşda evləndirilməsi onların həyatını məhv etmək deməkdir. Atadır, ağır xəstələr üzdən xəstələr öləcək. Niyə onun uşağına evlənməyə icazə verilməsin 17 yaşından? Belə vəziyyətlər də olur, arzu edir, övladını görsün, eləsin. Belə hallar, nadir hallarda mənə elə gəlir ki, bunlar mümkündür. Mənim də iki qız övladım var, əgər mən sabahları öləğəmsə, mən istəməyəm mənim qızım 17 yaşında geçsin. Yerlicə hakimiyyəti qərar verməlidir, o ləğv olunmalıdır. Ümumiyyətlə, o erkən yaşda qız uşağını evləndirmək, onun həyatını məhv etmək deməkdir. Millət vəkili Jalə Əliyeva hesab edir ki, xüsusilə bölgələrdə erkən nigahların artması marifləndirmənin zəifliyindəndir. Bu bəlkə subyektiv qarşılana bilər, subyektiv fikir kimi. Yəqin ki, cəza tədbirləri, cəza mexanizmi nəzərdə tutulmalıdır. Çünki valideyn bəlkə bilərəkdən, bəlkə bilməyərəkdən evladını uçuruma sürükləyir. Toplantıda cinsi zorakılığa məruz qalan uşaqların məhkəmədə dindirilməməsi təklif olundu. Vurğulandı ki, onlar bir pəncərə sistemi vasitəsilə məhkəmə qarşısına çıxarılmadan dindirilməlidir. Turanə Tağızadə, Əziz Əzizov, ATV Xəbər.